Badımcan salatının hazırlanması. Bir ədəd kökü əvvəlcə incə laylay, daha sonra uzunsov formada doğrayıram. Bir ədəd qırmızı balqar biberini də uzunsov formada doğrayıram. Yarım dəstə keşnişi xırda-xırda doğrayıram. Əvəzinə cəfəri də istifadə edə bilərsiniz. Bir ədəd soğanı ikiyə bölüb orta qalınlıqda laylay doğrayıram. Azacıq yaşıl acı biberi incə uzunsov formada doğrayıram. 3 ədəd yuyulmuş qabıqlı badımcanı laylay doğrayıram. Yağlı kağız sərdiyim soba listinə əlavə edirəm. Üzərinə 2-3 yemək qaşığı duru yağ və duz əlavə edib qarışdırıram. Əvvəlcədən 250 dərəcədə qızdırdığım sobada bişirirəm. Tavaya azacıq duru yağ əlavə edirəm. Yağ qızdıqda soğan, kök və qırmızı biberi əlavə edirəm. Orta ateşdə qarışdıraraq diriliyi tənədək bişirirəm. Qızartmıram. Hazır olana yaxın acı biberi əlavə edib 1-2 dəqiqə qarışdırıb ocaqdan götürürəm. Salat qabını əlavə edirəm. Badımcanlar bişdi. Bu formada hazırladıqda həm daha dadlı olur, həm formasını yaxşı saxlayır, həm də az yağ istifadə etmiş olursunuz. Soymasını gözləmədən uzunsov formada doğrayıb salat qabını əlavə edirəm. Keşnişi, 2 ədəd rəndələnmiş sarımsağı, 1 silmə çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu və 2 yemək qaşığı 9%-li sirkəni əlavə edib qarışdırıram. Bunu salat istəyikən etmək lazımdır. Həmçinin bu salata 2 yemək qaşığı mayonez də əlavə edə bilərsiniz. Hər iki halda çox ləzzətlidir. Üzərini örtüb 1 saat soyuducuda saxladıqdan sonra servis edə bilərsiniz. Zəmanət verirəm, ən sevimli salatlarınızdan olacaq, mütləq yoxlayın. Videonu bəyənib, yeni videolar üçün kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.